Hər vaxtınız xeyir, hörmətli televiziya izləyiciləri. AXC TV-nin efirində bugünün xəbərlərini sizlərə mən Günel Elxan təqdim edəcəm. Beləliklə, keçid alaq xəbərlərə. Azərbaycanda fermerlərdən pambığın alış qiyməti artırılıb. Kənd Təsərrüfatı Nazirliyindən verilən məlumatda qeyd edilir ki, şirkətlər arasında əldə olunan razılaşmaya əsasən pambığın növlər üzrə mövcud alış qiymətləri hər tona 50 manat olmaqla 2021-ci ilin məhsulu üçün birinci növün qiyməti 650 manatdan 700 manata, ikinci növün qiyməti 630 manatdan 680 manata, üçüncü növün qiyməti 590 manatdan 640 manata, dördüncü növün qiyməti isə 550 manatdan 600 manata qaldırılıb. Bu qərar fermerlərin məhsul istehsalına həvəsləndirilməsi üçün qəbul olunub. Avqustun 17-sində Azərbaycan Respublikasının Müdafiə Naziri General Polkovnik Zakir Əsanov İstanbul şəhərində keçirilən İDEF 2021 Beynəlxalq Müdafiə Sərgisinə səfər çərçivəsində Türkiyə Respublikasının Milli Müdafiə Naziri Cənab Hulusi Akar'la görüşüb. Nazirlikdən verilən məlumata görə görüşdə tərəflər müdafiə sənayesi sayesində əməkdaşlığın inkişaf etdirilməsinin vacibliyini qeyd edib. Regional təhlükəsizlik, iki tərəfli münasibətlər, eləcə də maraq doğuran digər məsələlər barədə fikir mübadiləsi aparıblar. Şuşa şəhər Dövlət Qoruğu İdarəsindən verilən məlumata görə 2-ci Qarabağ müharibəsi zamanı xüsusi şücaət göstərən Murov Dağı, Füzuli, Cəbrail və Qubadlı istiqamətlərində gedən döyüşlərdə iştirak edən Polad Rızayev atası Tofiq Oğuz'un 29 il sonra Tarsiyahı adlanan ərazidə şəhadətə ucaldığı məkanı görmək imkanı qazanıb. Xatırladaq ki, Tofiq Oğuz əfsanəvi Qarabağ batalyonunun komandiri olub. AXC TV-nin azad meydan verilişində QHT-lərin Ağdama səfərlərin məqsədi, həmçinin təşkilatların bu yöndə görəcəyi işlər müzakirə olunub. Suallara ictimaiyyətlə əlaqələrin inkişafına Kömək İctimai Birliyinin sədri, Bakı Slavyan Universitetinin professoru, Jurnalistika Kafedrasının müdiri, əməkdar jurnalist Şəlalə Həsənova və Minalar Əleyhinə Azərbaycan Kampaniyası İctimai Birliyinin sədri Hafiz Səfxanov aydınlıq gətirib. Verilişə ətraflı AXC TV-nin YouTube kanalında baxa bilərsiniz. Dövlət Sərhəd Xidməti rəisinin iki müavini ehtiyata buraxılıb. DSX-nın mətbuat mərkəzindən verilən məlumata görə, bugün DSX-nın aparatında Azərbaycan Sərhəd Mühafizəsinin 102-ci il dönümü münasibəti ilə keçirilən təntənəli mərasim çərçivəsində DSX rəisinin silahlı qüvvələrin ehtiyatına buraxılmış sabiq müavinləri General-Leytinant Azad Ələkbərov və General-Leytinant İsmail Əkbərov DSX-nın döyüş bayrağı ilə vidalaşıblar. Azərbaycanın Serbiya, Montenegro, Bosniya və Hersegovina'dakı sabiq fəvqaladə və səlahiyyətli səfiri olmuş Eldar Həsənovun cinayət işi üzrə məhkəmənin hazırlıq iclası avqustun 27-sinə təyin olunub. Proses Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Əfqan Hacıyevin sədirliyi ilə baş tutacaq. Formula 1 üzrə Yaponiya Grand Prix-si ləğv edilib. Bu barədə yarışın rəsmi Twitter hesabı məlumat yayıb. Yerli hökumət ölkədə koronavirus pandemiyası ilə bağlı davam edən çətinliklər üzbatından bu qərara gəlib. Qeyd edək ki, Yaponiya Grand Prix-si 8-10 oktyabrda keçirilməli idi. Azərbaycan Grand Prix-si 4-6 iyunda gerçəkləşib. ABŞ-ın ani qərarla plansız şəkildə arxasında xaos buraxaraq Əfqanistandan çıxması doğru deyil. Bu barədə Hürriyet qəzetində müsahibəsində Türkiyənin Xarici İşlər Naziri Mövlüt Çavuşoğlu Əfqanistandakı vəziyyətə münasibət bildirərkən belə deyib.